Ulu Önder deyirdi ki, xalq bir çox xüsusiyyətləri ilə tanınır, sayılır və dünya xalqları içərisində fərqlənir. Bu xüsusiyyətlərdən ən yüksəyi, ən böyüyü mədəniyyətdir. Mədəniyyətimizin elə bir sahəsi yoxdur ki, Heydər Əliyev qayğısından bəhrələnməsin. Beynəlxalq Muğam Mərkəzində ümumilli liderin 100 illik yubileyinə əsr olunan musiqili gecədə məhz bu məqamlara toxunuldu. Ulu Öndər böyük bir siyasi xadimiydi. O, həm Sovet dönəmində, həm də müstəqillik dövründə, iki dövrdə ancaq vətəni, xalqı, milləti üçün qurucu lider şəxsiyyət kimi formalaşdı və dövlətini formalaşdırdı. Bugün hər bir Azərbaycanlı fəxrlə bu yubiley günlərini keçirir. Şuşa rayon icra hakimiyyəti və Şuşa Mədəniyyət Evinin təşkilatçılığı ilə keçirilən tədbirdə Heydər Əliyevin liderlik fəaliyyətindən, onun Azərbaycan xalqına olan diqqət və qayğısından söhbət açıldı. Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrinin müşahidə ilə keçirilən musiqili gecədə dahi klassiklərimizin əsərləri səsləndirildi. Seymur Novruzov, Çingiz Qəniyev, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.